Qulaq as. Səbirli ol. Yeni 70 yaşımdan uşaq vaxtından bəli yerdə tutulmuşam, yemişəm. Qaqa yoxsa kul? Qaqa yoxsa kul? Qəşəng sual ya bu. Məncə kul. Hal-hazırda kimləsə davan söz söhbətim var. Təşindiyin zona haradır? Elə bir zona yoxdur. Sevgilin var. Nə telefonu işlədirsən? Gördüyün kimi A52. Qaqaların birinin əlindən almışam. Hadi bir jeniya. Bir jeniya, kanəşdir. Sən zaman telefonumu buraya eləyim. Hal-hazırda üzərində nə qədər pul var? Hal-hazırda pulsuzam. Ya yenə çıxarsan düjeyin yaza. Kimdən seçim bəlləyəm ki? Orikdən. Nə olub ki Orikdən oranda? Hələ ki. Davaya çağırmaq istəsən burdan Orikdən. Hə. Sənə bu dəqiqə Orik aysa desə ki, gəl məni üzbə-üzə. Yaxşı, belə bir şeylər eləyirəm. Malış Vasmoy vs Orik. Qaqa fight. Malış Vasmoy vs 3 dənə Orik. Oo, Orik. Görürsən də sənə nə deyir burdan. Əvvəla Assalamu alaykum və rahmetullah və barakatuh. Baba Fred səhv elədi. Fredi vurdu. Fred özlə boynunu aldı hər şey. Ya boynunu aldı, üzrünü də istədi. Fredlə söhbətimiz bağlıdır bizim. Fredlə mənim indi indi yanındadır mənim. Fred yanındadır, oturub mıxlayır özümü üstün. Səfər yetən. Qarı kameranın başda olmalı ha. Kamera arxasındayıq da, yəni ki. Kameranın arxasında bir var yox adam var. Yəni ki, sənin burada şoşqalamaq istəyirdi, başa düşdün? Hə, qara çuxur uşaqlarına üzr istəyirsən. Qara çuxur uşaqlarına üzr istəyirəm. Hamıdan bax üzr istəyir ha. Hər şey salam dostlar, kanalıma xoş gəlmişsiniz. Bu günlərim Qaqa Show #4 gəldi. Gördüyünüz üçün burada basma oymalış. Özürüm. Bu günlərə məsinə gəlmisən bura, soruğu suala. Çoxdan düş yox idin də. 5 il yaxındır. Oydu, sən nəvəsən? Səni oldlar tanıyır ya burdan. Old bad gold, hə? İndi sənə soruğu sual eləyirik bu günlərim. Qısa konkret cavabları verirsən. Niyə məs? Malış. Malış sözün mənasını sən bilirsən. Yox. Bəlgədə rus dilindən tərcümədə az yaşlı uşaqlar malış deyir. Qulaq as. Səbirli ol. Yeni 70 yaşımdan uşaq vaxtından yerdə tutulmuşam, yemişəm. Böylərin yanında balaca olmuşam deyənə malış deyirəm. Aydındır. Aydındır. Niyə məhz üzr istəmək? Mən ümumiyyətlə maraqlı olub ki, mənim yerimdə kimsə olsaydı başqa bir insanda, yəni niyə yiyəcək? Dur. Məncə ən salamat variant hələ o idi. Hansı söhbətdə düz çıxmısan? Mən ümumiyyətlə yəni səhvim olmayıb. Həqiqət. Qaqa yoxsa kul? Qaqa yoxsa kul? Qəşəng sual ya bu. Məncə kul. Hal-hazırda kimləsə davan söz söhbətim var yoxsa? Mən ümumiyyətlə oğlan görmürəm məni. Ya başı yüz olsun da məni gəlib söhbət eləsin. Beyni sönür. Üz-üzə də yəni. Ekran arxasında var ki. Hə, qara çuxur uşaqlarına üzr istəyirsən. Qara çuxur uşaqlarına üzr istəyirəm. Hamıdan bax üzr istəyirəm. Çəkindiyin zona haradır? Elə bir zona yoxdur. Sevgilin var? Var. Nə telefonu işlədirsən? Gördüyün kimi. A52. Qaqaların birinin əlindən almışam. Hadi bir jeniya. Bir jeniya, kanəşdir. Sən zaman telefonumu buraya eləyim. Hal-hazırda üzərində nə qədər pul var? Hal-hazırda pulsuzam. Ya yenə çıxarsan dür jeniya yaza. Kanəşdir. Hardan geyimini geyinirsən? Yəni ki, Vasma oymalış hardan geyimini geyinir? O şey reklam kimi olacaq axı, mən istəmərəm. Aa, ver də reklamı. O beyin getdi də dostlar. Üzərindəki paltarların qiyməti neçədir? 600-dən yuxarı. Bunun qiyməti neçədir? Keç paltardan söhbət getmir də, indi söhbətlər onlar gəldi. Aligarxdır dostlar. Kimdən seçim bəlləyəm ki? Orikdən. Nə olub ki Orikdən oranda? Hələ ki. Davaya çağırmaq istəsən burdan Orikdən. Hə. Bazadılar onlar. Sənə bu dəqiqə Orik aysa desə ki, gəl məni üzbə-üzə. Yaxşı, belə bir şeylər eləyirəm. Malış Vasmoy vs Orik. Qaqa fight. Malış Vasmoy vs 3 dənə Orik. Oo, Orik. Görürsən də sənə nə deyir burdan? Üz-üzə, konkret, qısa konkret. Qaqa fight başlayır dostlar. Bu videodan sonra Qaqa fight olmalı. 100 man pul qoyuram udana. Yaxşı? Maşınım var. Hal-hazırda yox. Əvvəl olub. Olub, çox olub. Sənə bir dənə də belə sual verim də. Ən çox xərclədiyin pul nə qədər olub? Bir gün ərzində. Təxminən 40 min. Hardan tapırsan o boyda pul bir gündə? Bəzi şeylər demək olmaz. Dijeniya belə qısa olur. Kul stil yoxsa qaqa stil?
Cool. Cool. Bəli. Sən bəs niyə qaqa stilindəsən? Mən qaqa stilində olmamışam. Sadəcə makasin xoşlanmışam. Uzağı bir dənə makasin geyinə bilərəm. Başqa heç o da ki rahatçılığa görə. Ən böyük arzun nədir? O barədə fikirləşməmişəm ki mən. Fikirləşmirsən o barədə. Yox. Sabahsı gün çalışıram, fikirləşmirəm ümumiyyətcə. Gündə neçə dəfə davan düşür? Yəni ki, yolla gedəndə və yaxud da belə. Nə qədər davan düşür? Bir dənə düşmür neçə illər. Bilmirəm videoda beləsən yoxsa real həyatda beləsən. Heç səni təkliyib üzr istədiblər? Mənim ancaq təkliyiblər. Hansı musiqiyə qulaq açırsan? İtis Mahir Aybrat Goodlike yoxsa Mahir Aybrat deyil. Mahir Aybratla mən bir yerdə srok çəkmişəm. Mahir Aybrata qulaq asan olmamışam ümumiyyətcə. Mən belə deyəydə, bir tipli yəni belə deyəydə. Məsələn, birinci sən məndən nə gözləyirdin ki? Evrim ah dillər dostlar, dirilizad ha. Deyirsiz, mən də gətirirəm burada sizin verdiyiniz suallar verəm, cavabını da alıram. Mən kimi çağırıramsa, dostlar, onların söhbətlərdir və yaxud onların dediyi sözləridir. Mən yəni ki, cavab deyiləm. Ağlımdakı olan cavabları verirlər. Yəni ki, bunun mənə heç bir daxiliyyəti yoxdur. Yəni ki, mən deyirəmsə, tək mənə aid. Sadəcə mən burada sorğu sual edirəm. Dostlar, Qaqa Fight gəlir, Orik vs. Malış Vasmoy. Qısa konkret Vasmoy Malış səni çağırır, sizi üzləşdirmə videosu çəkəcəm. Yəni ki, Orik da elə belə deyil, ha, qaçmayacaq, gələcək. Yəni ki, Orik tanıyıram da, beyni sönəndə. Qaqa Show #4 sezon finalı. Videonun sonuna gəldik. Ümidvaram ki, videonu bəyənərsiniz. Aşağıdan bir saniyə bizə ayırıb like eləyin. Kanalıma abunə olub bildirişləri açın. İstədiyiniz adamları gətirəcəm, sorğu sual elətdirəcəm. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Sağ olun dostlar. Başını bağlayıb, başını bağlayıb. Bu şey. Məni niyə burası? Olur.